Bir insanın tiroidində düyün varsa və səbəb bilinmədən böyüyürsə, bu çox ciddi məsələdir. Bəzi həkimlər bunu göz ardı edir, patientlər vəziyyətin ciddiyyətini bilmirlər. Bu fikirləri səhiyyə televiziyasında yayımlanan Radio terapiyə verilişində qonaq olan endokrinoloq Lalə Alcan deyib. Bir insanın tiroidində düyün var və TSH normaldır. O zaman o düyünün böyümə səbəbini bilmirsizsiz. Heç nə ilə onun böyüməsini də nəzarət altına ala bilməzsinizsiz. O xəstəni arxayın eliyib göndərmək o xəstənin gələcəkdə 100% onkoloq olacağını deməkdir. Kiminsə tiroid vəzində düyün varsa və onun TSH-ı normaldsa, tam tərsi onlar daha çox endokrinoloq nəzarətində olmalıdılar. Çünki o düyün böyüyəcək də, o düyün malignite edib başqa onkoloq xəstəliyə çevrilədə bilər, təbii ki, çevrilməyə də bilər, amma çevrilədə bilər. Ona görə onlar daha diqqətli müayinə olunmalıdı, çünki Böyümənin qarşısını ala biləcək əllərimdə bir faktor yoxdur. Məsə, mən endokrinoloq olaraq endokrinologiyanı yəni, yaxşı bildiyimi düşündüyüm halda belə, mən xəstələrin tiroidindəki düyünün böyüməsini qarşısına ala bilmərəm. Dünyada kimsə də bunu edə bilməz. Lalə Alcan həmçinin boğazda aşkar olunan düyünlərin müalicəsinə daha diqqətli olmağa səsləyib.